Salam əziz izləyicilərimiz, biz bu günlərim Ağcabədi rayonu Sarvanlar kəndindəyik. Gəlişimizin səbəbi şəhid qardaşımız Quliyev Həsənin doğum günü ilə bağlıdır. Bugün şəhid qardaşımızın mövlududur. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Quliyev Adışırın Hüseynoğlu, Ağcabədi rayonu Sarvanlar kəndindən. Şəhid Quliyev Həsənin atasıyam mən. Bu günlərim onun 25 yaşı tamam olur. Ad günüdür. Onu qeyd edirik. Mən deyirəm ki, cənnətdəki oğlumun ad günü mübarək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onsuz bizim günümüz çox çətindir. Biz hər il onun ad gününü qeyd edirik. Yenə də eləyirik. Allah səbir versin. Allah rəhmətinizə rəhmət eləsin. Allah rəhmət eləsin, Allah səbir versin. O elə bir oğludur ki, heç tayə bərabər yoxdur, elə bir oğludur o. O hamını sarsıtdı burada. Amma Allah rəhmət eləsin, yəni vətən sağ olsun. Allah yerdə qalanına dəyməsin, Allah ömür versin hamısına bari. Allah atasına, anasına dəyməsin bari. Onları atanı, ananı böyüsün, geçsin bari. Heç olmasa onları bir tərəfə çıxarsınlar. Allah səbir versin, Allah yerdə qalanına dəyməsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bu Həsən balamıza da rəhmət eləsin. Biz bunların, bu şəhidlərin səbəbinə, bu qazilərin səbəbinə biz rahat yaşayırıq. Allah bütün şəhidlərə rəhmət eləsin. Mən Quliyev Əlinarə, Şabat qızı Həsənin anası. Bugün mənim oğlumun 25 yaşı tamam olur. 24 yaşını orada tamam elədi. 25-i də burdan elədi. Mənim oğlum çox döyüşdü Füzuli zonasında. Çox ermənilərin maşının götdü, tankın götdü. Düzdür, tank sürə bilməzsə də yoldaşlarını hal elədi ki, özü deyirdi ki, gəlin bunu aparın. Orada döyüşdü, ondan sonra qartdı Cəbrailə, Cəbraildən də Xocavəndə. Xocavəndin də iki kəndən aldı, dedi ana, alıb uzanmışam dağlara. Zəng elədi də, döyürdü günüzdə, zəngi kəsildi. Mənim oğlum çox həddindən artıq can qoydu. Yaralı-yaralı getdi. Dedi, vətəni sevməyən ailəsini, anasını sevmir. Mən kişi kimi gəlmişim, kişi kimi də vətən yolunda getməliyim, hazıram. Ama deyirəm ki, oğul cənnətdəki ad günün mübarək olsun. Quliyev Arzu, şəhid Quliyev Həsənin yoldaşı. Mənim yoldaşım vətən uğrunda getdi. Bu gün də doğum günüdür. Cənnətdəki ilk doğum günü mübarək. Çox gözəl bir insan idi, çox gözəl həyat yoldaşı idi. Ailəsini şu an sevən bir insan idi. Çox ailəsinə bağlı, uşaqlarına bağlı insan idi. Qayğıkeş insan idi. Gidənə dedim, Həsən, getmə, dedi, vətən yolunda gedirəm. Vətəni sevməyən ailəsini sevməyən. Hər gün danışırdı, hər gün. Nə deyirdin? Ayın dördü günündən zəngi kəsiləndən bildik ki, Həsən şəhid olubdu. Ancaq deyirdi, uşaqlarımı götür, uşaqlarımı gözlə, özünü su qoruyor. Sən də özünü qoru, deyirdi, məndən arxayın ol. Mən yaxşıyam, siz özünüzü gözləyin, özünüzü qoruyun, uşaqlarımı gözlə qor. İnanmazdım ki, şəhid ola Həsən.
çok ürəkli, vətən yolunda canım veren insan idi. Sağ ol. Allah rahmet eylesin şehidimize, kabri nurla dolsun. Bugün cennetteyik, doğum günüdür. Bütün sahabalar kendi yad edilir. Allah rahmet eylesin, kabri nurla dolsun. Tüm şehidlerimize rahmet eylesin, ruhlar şad olsun. Bugün Hasan kardeşimizin doğum günüdür. Cemi şehidlerimizin. Yani bu 44 gün ərzində hər gün şəhidlərimizin həmi ili keçirilir, həmi də o illər ərzində, gün ərzində də ki, onların illəri, doğum günləri gəlir. Hər birinin mövludu mübarək olsun. Eləcə də bin Həsən qardaşımızın mövlud günüdür. Mövludu mübarək olsun. Cəmi şəhidlərimizin ruhu şad olsun. Allah rəhmət eləsin. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah bu Həsənə də rəhmət eləsin. Çox vətənpərvər, yaxşı oğlanıdır. Sizlərə sağ olun. Sağ ol, Allah köməyiniz olsun. Allah qazilərimizə can sağlığı, şəhidlərimizə, bütün şəhidlərin hamısına Allah rəhmət eləsin. Zal İbrahimoğlu, 2. Qarabağ müharibəsi qazisi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Dəyərlərim, Allah bütün qazilərimizə şəfa versin, şəhidlərimizə rəhmət eləsin. Allah ailələrinə hamısına səbir versin. Bugün şəhidimizin doğum gününü qeyd etmək üçün toplaşmışıq. Çox ağır bir gündür. Hər birimiz ölmək üçün doğuluruq, amma şəhidlər yenidən doğulmaq üçün ölürlər. Çox çətindir bizim üçün, ailələrinə səbir diləyirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməz, vətən bölünməz deyirlər. Doğrudan da elədir. Vətənimizin uğrunda öz canlarını fəda elədi bu şəhidlər.
və ölümsüzlüyə qovuşdular. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu günləri biz Həsən Quliyevin doğum gününə yığışmışıq. O cismən bizimlə olmasa da, ruhən bizimlədir, bizi izləyir. Biz də onun ya oxuduğu məktəb kollektivi olaraq Sarvanlar Ümumi Orta Məktəb adından, şagirdlər adından onu təbrikə gəlmişik. Onun timsalında bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Şəhidlər heç bir zaman ölmür, daimi qəlblərdə yaşayır. Lap qədimlərdə biz kitablardan oxumuşduq ki, şəhidlər ölməzdir. İndi artıq onu biz tarix olaraq öz həyatımızda yaşayırıq. Yaşayırıq və görürük. Həsənin timsalında onun ailə üzvlərinin və bütün şəhidlərin ailə üzvlərinə baş sağlığı verirəm. Allahdan rəhmət istəyirəm. Həsənin torpağı sanı öz övladlarına ömür diləyirəm. Anasını, atasını Allah səbir versin. Şəhid qanı, bu vətən uğrunda yaxdılar canı, yaratdığı müstəqil Azərbaycanı, azadlıq yolunda mahal şəhidlər dünyanı lərzəyə gətirdi bu səs, ruhunu üzərində baş edər kəs, vətən müqəddəsdir, torpaq müqəddəs, vətən keçində oyaq şəhidlər. Ölüb qovuşdular, ölümsüzlüyə, şəhidlik adında uca zirvəyə, can verdilər vətən yaşasın deyə, millətin ruhuna dayaq şəhidlər. Əzizim günahsızlar, can verdi günahsızlar, bu dəhşətə, bu aha, minirənlə günahsızlar. Əzizinəm bu dağa, bu acıya, bu dağa, dağ çəkildi bu xalqa, yer dözənməz bu dağa. Körpə şəhid qızlarına, o da atasıyla yatır hər gecə, nə olsun danışmır şəkil atası, hər gün qucaqlayır çərçivəsini, yatır yuxusuna gəlir atası. Görüşüb yuxuda söhbət edirlər, çatmayır ümidim, xəyalım sənə. Az qalır kövrələ şəhid balası, ata dillənir ki, nə alım sənə. Heç nə istəmirəm, atacan heç nə, təkcə sarıldığım rəsimdir mənim. Bircə saatlik olsa da olar, sən elə özün gəl, bəsimdir mənim. Anam da darıxır sənin üçün ata, çiçəklər düzübdü eyvanımıza. Səni gözləyirik, sındır şüşəni, keç bu çərçivədən, gəl yanımıza. Şəhid oldum iki körpə övladım, dəniz xəyal balam sizə əmanət. Gözü yaşlı qalan həyat yoldaşım, dəniz xəyal balam sizə əmanət. Anacan başına qara bağlama, atama həyan ol qəlbin dağlama. Şəhid balam deyib məni ağlama, dəniz xəyal balam sizə əmanət. Yoldaşım şəhidin qürurla ansın, iki körpəmizin qeydinə qalsın. Atam sizə həm arxa, həm dayaq olsun, dəniz xəyal balam sizə əmanət. Beyləqan rayonunun Binnət kəndindən Əliyev İlkinur, Fəxrəddin oğlu. Mərd olubdu, düşmənin canlı qüvvəsinin, həm yerin texnikaların, nə var, yəni əlindən gəldiyi qədər yəni əsirgəməyib, tənə oğlan, yəni Allah and olsun. Yəni, nətər deyim, texnikalarını götürübdü, maşınlarını götürübdü, canlı qüvvəsini məhv eləyibdi. Əlindən gəldiyindən də artıq yəni eləyibdi o insan. Bir yerdə çin-çinə mənim döyüşüb. Xatirələr çoxdur. Oğlanla danışsam, xatirələr çoxdur. Xatirəsin, mən deyim ki, maşın çıxartdığı olubdu, ermənilə üzbəyüz olduğumuz vaxt olubdu. Ermənilə içindən maşını çıxartdı, gülləni atdılar, yəni gəlib, təxmini gəlib tutdum onu, yəni əyəğini yanından keçdi. O bir vəziyyətdə, yəni o bir vəziyyətdə o insan maşını çıxartdı oradan.
4 tane Ural çarpmıştı, 3 sanitarika çarpmıştı, bir tane tank çarpmıştı. Elə bile oğlan olmuyordu. Mənim gözümün qabağında. Vurub erməninin 10'a yaxın demək olar ki olubdu. Hazır qranatomyotla vurdu gözümün qabağında. Postu alıb oturmuşduq orada. Hücuma keçmişdilər. Hücuma keçdiyi ərəblər yani bir-birimizə xəbər dedik uşaqlara. Qranatomyotla vurdu. Biz köməkli elədik. Qoruduq bu da qalxıs qranatomyotla vurdu. Onda göz yazın gözünüzə. Nə səbəb məhv oldu təxminən? Təxminən hadisa 10-12 nəfər belə oldu. Onların Uralların gətiribdi, onun sonra tankların gətiribdi. Uralların çağırdıb, elə bir vəziyyətdə o, elə bir vəziyyətdə maşın çağırdıb ki, and ola Allaha, yəni gecənin qaranlığında çağırdıb, haradasa onlar saat 5-4 ərəfə, saat 2-dən 3-ə bir texnika çağırdıbdı, 3-dən 4-ə bir texnika çağırdıb, 4-dən 5-ə bir texnika çağırdıb, 5-dən 6-ə bir texnika çağırdıbdı. Ən axırında çağırdığın, Cəddən çıxartdı, otdan çıxartdı, dörddən çıxardanda maşına biraz aburub bərk verdi, bərk verməklə Ural idi. Çıxdı çıxanda bunu tuturlar gülləyə. Gülləyə tutdu, bu çıxdı, çıxdı biraz aralaşanda işığa qoşdu, işığa qoşdu, bekara geçdi, bunu yenə gülləyə tutdular. Getdi, hocam işıq zamkan elədi, getdi BMP-yə dəydi, BMP-yə maşını açmışdı, yəni özünü zorlamanı tarayladı, oradan sürdü maşını çıxartdı, getdi Alxanlıya qoydu. Qarxanbəli də Alxanlıya gətirib qoyurdu. Sonra bir dənə ermənin tankını çıxardıbdı. Yani çox şey olubdu. O oğlandan xatirələrim çoxdur. Danışsam qutarmaz. Sağ olun. Allah məkanı cənnət olsun. O qardaş deyil, o elə belə oğlan olmayıbdı. And ol Allah. Yəni ümumi unutmayacaq da, yəni ürəyimiz acı. Yəni ürəyimizə də olasın. Allah məkanını cənnət eləsin, gözəl qardaş. Xatirələr qoydun, getdin. Mənim qardaşım əsl qəhrəmandır, əsl qəhrəman. Qəhrəman oğlandı. Öpürəm o dədənin ananın əlindən ki, belə bir igid oğul böyüdü. Allah məkanını cənnət eləsin. Bugün Şəhid qardaşımız Quliyev Həsən adı Şirin oğlunun doğum gününə yığışmışıq. Bura kəndin sakinləri, şəhidin yaxınları, məktəbdən şagirdlər, oxuduğu məktəbdən şagirdlər, şəhidin döyüş yoldaşları, döyüş yoldaşı gəlib, xatirələrin danışdı. Yəni, şəhidlərimizin hamısı bizim üçün əzizdir, qəhrəmandır. Hər birinin özünə xas, özünə məxsus xüsusiyyətləri var. Həsənin də döyüş yoldaşı danışdığı xatirələr bizim üçün yəni bir daha sübut edir ki, Azərbaycan oğlunun, Azərbaycanın mərd oğullarının hər an düşmənin üzərinə yeriyib canlı qüvvəsini məhv eləmək. Döyüşüb, döyüş vaxtı, yəni birbaşa əməliyyat vaxtı şəhid olubdu. Həsən də elə o qardaşlarımızdandır ki, onun özünün qəhrəmanlığın bir sübut kimi, bir şahid kimi, bir Allahın şahidi, bax, onun öz döyüş yoldaşıdır. Olduğu kimi danışdı ki, yəni Həsən həqiqətən qəhrəman oğlan olubdu. Düşmənin canlı qüvvəsini, texnikasını məhv eləyib, canlı qüvvəni məhv eləyib, texnikasını qənimət kimi, hərbi qənimət kimi ələ götürülməsində birbaşa iştirak eləyibdir. Özü şəxsən gətiribdir. Həmin. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanın cənnət eləsin, atasına, anasına, yaxınlarına, həmin onun döyüş yoldaşına mən başsağlığı verirəm ki, yəni o bir qardaş kimi çiyin-çiyinə vuruşur. Həsənin timsalında bu günlərin bütün şəhidlərimizin məkanı cənnət olsun deyirik. Allah qazilərimizə can sağlığı versin, Allah Ali Baş Komandanımızı qorusun, Allah xalqımızı, bir də ordumuzu qorusun. Sağ olun. Amin. Thank you.
Bugün şehidimiz Həsən Quliyevin doğum gününə görə bura yığışmışıq. Həsən kimi minlərlə şəhidlərimiz bizə əyilmiş qürurumuzu, sınmış qürurumuzu bu millətin özünə qaytardı. Bu torpağın, bu millətin yolunda öz canlarından keçdilər. Bugün Həsənin doğum günüdür. Şəhidlər ölmür, şəhidlər yenidən doğulurlar. Şəhidimizin bugün abidəsinin açılışı məqsədi ilə bura yığışmışıq. Onun ailə üzvlərini və döyüş yoldaşlarını bura dəvət edirik. Şəhid Həsən hər birimizin yaddaşında çox sadə, güləriz, yaxşı bir oğlan kimi, körpə balamız kimi yaddaşımızda qalıb və hər zaman da bizim qəlbimizdədir. Onun kəndi, eli, obası onu həmişə çox sevirdi. Çünki çox sevimli bir oğlan idi Həsən. Yaddaşlarda da hər zaman yaxşı bir övlad kimi, yaxşı bir oğul kimi, igid, qəhrəman bir oğul kimi qalacaq Həsən. Həsən və Həsənin timsalında bütün şəhidlərimizə Allahdan rəhmət diləyir. Qazilərimizə can sağlığı arzuluyuruq. İnşallah Həsən kimi oğullar varsa bu vətən, bu millət heç vaxt bölünməz. Bu torpaq heç vaxt basılmaz, bu xalq heç vaxt basılmaz. Başıqan, ucudan, Allah hamd olsun, həqiqətən çox mərd, hara kimdirsən, and olsun Allah, ürəkləyib. Yəni, qurban olma Allaha. Şəhidi hərdəmə qismət olmuram, qurban olma, başıq dişdən, sağ qurban olma. Sən də bizim anamız, bax, bu qədər sənin olanlar var, anda, sağ qurban olma. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, biz də bir hərbiçi kimi bütün şəhidlərimizə borcluyuq. Onlar şəhid olmasaydı, biz bu günlərin bu torpaqlar üstündə rahat yaşaya bilməz, rahat nəfəs ala bilməzdik.